Bugün regionda demiyorlar ki situasiya, şərait tamamilə dəyişmişdir və Azərbaycan öz ərazi suverenliyini təmin etmişdir. Azərbaycan öz ərazi suverenliyini təmin etməsi məsələsi bugün gündəmdə olan məsələ kimi həm Azərbaycanı sevən ölkələr tərəfindən nə qədər sevinç hissiylə qarşılansa da Azərbaycanı sevməyən, onun uğurlarını həmişə şübhə altına alan ölkələr tərəfindən də bir mənalı olaraq həmişə müəyyən təhdidlərə məruz qalmışdır və bugün də o müəyyən davam etdiyini onu biz şahid oluruq. Bəzi ölkələr tərəfindən təsir doğuran məsələlərdən biridir. Düzdür, rəsmi Yunanistan tərəfindən biz siz dediyiniz kimi hər iki istiqamətli danışıqlar prosesini biz fikirlərin səsləndiyini görürük. Ancaq mən hesab edirəm ki, bugünlərim Yunanistan tərəfinin əsas məqsədlərindən biri Ermənistana silah satmaq və bu istiqamətdə müəyyən deməli öz balansını büdcəsinin artırılması istiqamətində cəhdləridir. Birinci mənada, iki mənada. Çünki Yunanistanın biz bilirik ki, iqtisadi cəhətdən digər ölkələrə demək dövlət borcu çox yüksək olan ölkələrdəndir və Yunanistandan silah alışını da demək olar ki, hər ölkədə yəni Yunanistandan silah və hansı hərbi sursat almaqla bağlı hər hansı bir xüsusi olaraq maraqda olan bir ölkələrdən deyil və bunları daha çox Yunanistanla Ermənistanı bağlayan müəyyən ideoloji məqamları var, müəyyən bunların bir-biri ilə ideoloji yaxınlıqları var. Xüsusən də bunlar özlərini sanki Türkiyədən qorumaq, sanki Türkiyənin hansısa qorunmaq üçün birgə bir koalisiya yaratmaq belə bir əzmi göstərmək istəyirlər dünyada. Ancaq təbii ki, Türkiyənin bunlara qarşı hər hansı bir xüsusi bir təhdidi yoxdur. Əslində, bunlar özləri zaman-zaman Türkiyəyə qarşı, Türkiyə cəmiyyətinə qarşı, eləcə Azərbaycana qarşı təhdidlər etmiş ölkələrdəndirlər. Ancaq bütünlükdə götürdükdə, bugünlərim hər iki ölkənin yaxınlaşması və bir-biri ilə münasibətləri ilk növbədə Yunanistan artan dünyada Türkiyənin artan rolu müqabilində gün bəgin biz görürük ki, ilbəyir Türkiyənin nəinki regionda, eyni zamanda dünya prosesində Türkiyənin rolu həm iqtisadi baxımdan, həm siyasi baxımdan, həm hərbi baxımdan artır və bu müstəvidə Yunanistan əvvəlki 40-50 illərə baxdıqda Türkiyənin qarşısında çox-çox zəif görsənir. Çox-çox zəif. Artıq Yunanistan regional və siyasətdə bir sözü olmayan bir zəif bir ölkə kimidir. Artıq Türkiyə ilə müqayisədə. Yəni, hər hansı bir ciddi addım atacağına inanmırsınız? Sadəcə olaraq belə bəyanatlar, müxtəlif müqavilələr? Təbii ki, Yunanistanın bu yönümdə Ermənistanla hərbi və yaxud siyasi müstəvidə əməkdaşlığı mən elə fikirləşirəm, daha çox müəyyən hərbi məhsulların satış istiqamətində gəlirlər ola bilər. Çünki başqa bu istiqamətə yönələ bilər. Və strateji baxımdan isə biz görürük ki, Yunanistan rəsmiləri öz çıxışlarında özlərini sığortalayırlar və onlar Azərbaycana qarşı müəyyən dərəcədə həm də bu danışıqlar prosesinin aparmasında və danışıqların təmin olunmasında maraqlı olduqlarını göstərirlər. O ki, qaldı müəyyən o multikulturalizmə bağlı onların Azərbaycana qarşı müəyyən bir səngələmə, müəyyən bir fikirləri səsləndirmələri. Bilirsiniz, onlar özləri də gözəl bilirlər ki, Azərbaycan nəinki regionda, eyni zamanda dünyada multikulturalizmi rəsmi ideologiya səviyyəsində qaldıran ölkələrdəndir. Bəli. Və bu ideologiya səviyyəsində qaldırmasının elə nəticəsidir ki, Azərbaycan sivilizasiyalar arasında dialogun keçirilməsi istiqamətində çox böyük silsilə tədbirlərin ev sahibliyi etmişdir. Və bu ildə elə demək olar ki, ekoloji həmrəliyin qorunması istiqamətində payızda Bakıda keçiriləcək böyük bir qlobal bir forumun özü də eyni zamanda Azərbaycanın həm elə multikulturalizm sahəsində, həm elə ekologiya sahəsində müəyyən adımlarının atması ilə paralel olan məsələlərdəndir. Azərbaycan bugün torpaqları işğaldan azad etməklə eyni zamanda həmi 1 milyondan artıq məcburi köçkünlərin öz doğma yerlərinə qayıdışını təmin etməklə bərabər, həm də böyük bir ərazisini, öz ərazisinin 1/4 hissəsindən çoxunun demək olar ki, ekoloji işğaldan azad etmişdir. Bax, bunun özü çox mühüm bir hadisədir.